Baqidur haqqınızı, fanidü dünyanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın üzü. Gecələr sahilə köndüm salar eşqi ilə nəzər. Gecələr sahilə köndüm salar eşqi ilə nəzər. Qara sevdalı xəyalım sular üstündə gəzər. Qala sevdalı xəyalım sular üstündə gəzər. Çalışar xəlqin üzün ağ eləsün mavi xəzər. İstəyir xəlqin üzün ağ eləsün mavi xəzər. Ağ köpüklər daşıyır sahilə dəryanın üzü. Ağ köpüklər daşıyır sahilə məryanın üzü. Baqidur haqqın üzü, fanidir dünyanın üzü. Baqidur haqqın üzü, fanidir dünyanın üzü. Baqidur haqqın üzü, fanidir dünyanın üzü. Ahı mənim canımı qaraldan şeydi. Aycan. Məsələn, sadəlik insanı ucaldan şeydi. Məsələn, sadəlik insanı ucaldan şeydi. Allahın möcüzəsi gənci qodaldan şeydi. Necə bir vaxtı cavanlaşdı Züleyxan. Ay, necə bir vaxtı cavanlaşdı Züleyxanın üzü. Günüzü fanidir dünyanın üzü. Eşqə gər olmasa aşiqdə tavan olmazdı. Eşqə gər olmasa göz yaş rəvan olmazdı. Eşqə gər olmasa əlbəttə cavan olmazdı. Yusufun köynəyi altında Züleyxanın üzü. Yusufun köynəyi altında Züleyxanın üzü. Baqidur haqqın üzü, fanidir dünyanın üzü. Getsə surət, fanidir dünyanın üzü. Getsə sözün arif kişi mənasını üstün tutdu. Sözün arif kişi mənasını üstün tutdu. Mömin ol kəsdi o dünyasını üstün tutdu. Gördüm məcnun daha sevdasını üstün tutdu. Gördüm məcnun daha sevdasını üstün tutdu. Döndü yarından o gündən bəri Leylanın üzü. Döndü yarından o gündən bəri Leylanın üzü. Baqidur haqqın üzü, fanidir dünyanın üzü. Söze verməsə zəhəmiyyət geri müftəri qaydar. Abırından keçən insana çətin təri qaydar. Abırından keçən insana çətin təri qaydar. Ölər ancaq ki o dünyadan üzü pər qaydar. Ölər ancaq ki o dünyadan üzü pər qaydar. Əks edər üzündə dünya ya təmənnalı üzümdə dünyaya təmənnanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət o kəsin bir dəfəlik hissləri tərk etdi onu. O kəsin bir dəfəlik hissləri tərk etdi onu. Ən əsas qəlbidə imanıdır, bərk etdi onu. Allahın eşqi elə eşq idi, dərk etdi onu. Gülə yad gəldi o gün bülbülü şeytanın. Gülə yad gəldi o gün bülbülü şeytanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Dərviş ünvana çatar, xeybəsin üstündən atar. Dərviş ünvana çatıb xeybəsin üstündən atar. Əbədiyyət meyi etmiş biri zənnetmə yatar. Əbədiyyət meyi etmiş biri zənnetmə yatar. Qeysə məxsus olan aşiqliyə Leyla da çatar. Açılar qəlbi dönər cənnətə səhranın üzü. Açılar qəlbi dönər cənnətə səhranın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Belə umrumda deyil meyxananın dəbdəbəsi. Belə umrumda deyil meyxananın dəbdəbəsi. Torpaq qalıb qırağda gedir söz müharibəsi. Torpaq qalıb qırağda gedir söz müharibəsi. Sözə şairdir keşiş, təmizlər ev sahibəsi. Necə toz bağlasa bir evdə bir əşyanın üzü. Necə toz bağlasa bir evdə bir əşyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət əyriyik bir qoca dülgər bizi lazımdır yona. Əyriyik bir qoca dülgər bizi lazımdır yona. Əli ömrün yetiribdir namaz üstündə sona. Bir bəsirət verib əvvəlcədən Allah yona. Bir bəsirət də əli qəlbinə zəhranın üzü. Bir bəsirət də əli qəlbinə zəhranın üzü. Getsə Allah seçilər deyil yoxsunlar ayılan. Seçilər ruhu qiyamətdə sayandan sayılan. Seçilər ruhu qiyamətdə sayandan sayılan.
Məncə zikri əlidir qəlbimin nurani qılan. Məncə zikri əlidir qəlbimin nurani qılan. Şəmsi babındadır çünki yolu. Şəmsi babındadır tün Həzrəti Mövlanın üzü. Şəmsi babında gəlir Həzrəti Mövlanın üzü. Baqidir həqqin üzü. Fanidir dünyanın üzü. Baqidir həqqin üzü. Haycan. Allahın nökəri biz bizə. Allah deyik. Allahın nökəri biz bizə. Allah şahdır. Məncə Yusuf çəkib bir qismi cəmalullah deyik. Cəmlənib zahirə qəlbimdəki sevdanın üzü. Cəmlənib zahirə qəlbimdəki sevdanın üzü. İnsanın duğuna çönər boş yerə heç vaxt küsməz. Hər şeyin var səbəbi boşuna küləklər əsməz. Hər şeyin var səbəbi boşuna küləklər əsməz. Nə xəyalın gücü çatmaz, nə şuurun kəsməz. Elə bir sirridir Allahu Teala'nın üzü. Elə bir sirridir Allahu Teala'nın üzü. Mənanın üzü, geçsə surət çıxacaq zahirə mənanın üzü, geçsə surət çıxacaq. Tanrı, Tanrı bir səmtə çəkil Məryəmə ilham elədi. Tanrı bir səmtə çəkil Məryəmə ilham elədi. Atası olmayan evlad ona ikram elədi. Atası olmayan evlad ona ikram elədi. Ümməti bilməyərək başqasını edam elədi. Özü İsa deyil amma üzü İsanın üzü. Özü İsa deyil amma üzü İsanın üzü. Baqidir həqqin üzü, fanidir dünyanın üzü. Getsə surət çıxacaq zahirə mənanın. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə olub Allah dənəyan dinləsə. Olub Allah dənəyan dinləsə sir peyğəmbər yaşayıb. Dövründə ömr eləyib 9 əsr peyğəmbər. Dövründə dövr eləyib 9 əsr peyğəmbər. Elə sirri öyrənmək istədi bir peyğəmbər. O sirri elə sirri öyrənmək istədi bir peyğəmbər. Və xəzalətli qalır Həzrəti Musanın üzü. Və xəzalətli qalır Həzrəti Musanın üzü. Baqidir həqqin üzü, fanidir dünyanın üzü. Getsə sur. Ay canım, burada səslər. Bir saray burdadır, əziyyətlə tikilmiş daxma. Sənə mən sevgiyə məcnun tərəfindən baxma. Bəlkə kör gözlərə həsrətdədir Leylanın üzü. Bəlkə kör gözlərə həsrətdədir Leylanın üzü. Baqidir həqqin üzü, fanidir dünyanın üzü. Fanidir həqqin üzü, fanidir dünyanın üzü. Baqidir həqqin üzü, fanidir dünyanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə. Kiməsə anlatmaq, ən çətin işdir özündən kiməsə anlatmaq. Məncə xoşbəxtlik odur arzuya qismən çatmaq. Nə bizi batil inanclarla olar aldatmaq. Nə günəş tanrısı çaşdırmayacaq ranın üzü. Aycan, nə günəş tanrısı çaşdırmayacaq ranın üzü. Həqqin üzü, fanidir dünyanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Getsə surət çıxacaq zahirə mənanın üzü. Halimin fikri dənizlər qədəri dərindir. Yəni Fərhadı sənətkar edən şiirindir. Aycan, yəni Fərhadı sənətkar edən şiirindir. Kişinin ziynəti saqqal idi bir vaxtindir. Eşq üçün yox da bütün, eşq üçün yox da bütün tüklənir icmanın üzür. Eşq üçün yox da bütün tüklənir icmanın üzür. Həqqin üzü, fanidir dünyanın üzü. Baqidir həqqin üzü. Nə salıq dava dalaş, an ver parça söre üçün nə salıq dava dalaş. Bu gedişlə qala bilməz daşın üstündəki daş. Bu gedişlə qala bilməz daşın üstündəki daş. Allah hər bəndəsinin işinə avan deyil yəkar. Görsənməsiniz, görsənməyə heç bir zəbəndiyə əmman üzü. Görsənməyə heç bir zəbəndiyə əmmanın üzü. Baqidir həqqin üzü, fanidir dünyanın üzü. Baqidir həqqin üzü, fanidir dünyanın üzü.
Geçsə surət çıxacaq zahirə mənanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın üzü. Geçsə surət çıxacaq. Yola gedmir çox adamlar qoca dünya ilə. Qeysi qəlbində qurub rabitə Leyla ilə. Bizə öz möcüzəsini göstərib İsa ilə. Yəni hökm etsə çönər tərsə çəlib anın üzü. Yəni hökm etsə çönər tərsinə çəlib anın üzü. Haqqın üzü, fanıdır dünyanın üzü. Baqidir haqqın üzü, fanıdır dünyanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın üzü. Sözü şair dadanar, tutu dadanmış qəndə. Sözü şair dadanar, tutu dadanmış qəndə. O yatmış ki, yuxumdan oyanış var məndə. Xalıq öyrətməsə, hərf öyrənə bilməz bəndə. Xalıq öyrətməsə, hərf öyrənə bilməz bəndə. Oxuyarsan sənə heç çatmaz əlif banın üzü. Oxuyarsan sənə heç çatmaz əlif banın üzü. Faqidir haqqın üzü, fanıdır dünyanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın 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 üzü. Şair cəm olur molla da ehsanlarda. Yuxu mütləqdir rəhim hardasa insanlarda. Yuxu mütləqdir rəhim hardasa insanlarda. Belə olmaz ki atam hər gecə meydanlarda. Davam etdikcə dönür insana röyanın üzü. Davam etdikcə dönür insana röyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Geçsə surət fanidir dünyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Geçsə surət çıxacaq. Söz əgər həqiqi xəncərdirsə qalxan tutma. Söz əgər həqiqi xəncərdirsə qalxan tutma. Zalimə hökmü etmə, məzluma divan tutma. Zalimə hökmü etmə, məzluma divan tutma. Mən desəm Füzulidir, Pünhana nöqsan tutma. Canlanır gözündə min bir dənə misranın üzü. Canlanır gözündə min bir dənə misranın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın üzü. Geçsə surət çıxdı tarixlərə adnan neçə şair qaldı. Belə meyxanə dedim ki eşidən zövq qaldı. Qeybən ur əvvəli İsa qədəmi ilə saldı. Bir gözəlliklə qatıb Məhdi valanın. Bir gözəlliklə qatıb Məhdi valanın üzü. Geçsə surət çıxacaq zahirə mənanın. Aşıq eşqin sözünü gah oxuyub gah yaşıb. Aşıq eşqin sözünü gah oxuyub gah yazıb. Gah yaşıb onu qismətdə əzəb rah yazıb. Lövh-i məhfuzidə yazılanları Allah yazıb. Bəs qədərdir mi çıxır qarşıma xülyanın üzü? Bəs qədərdir mi çıxır qarşıma xülyanın üzü? Baqidir haqqın üzü, fanidir dünyanın üzü. Geçsə surət. Tənha deyilir tənha. O da ki, yaxşı mənim keyifdir əlbət dərsi. Quru səhrada bizə keçirdi qeyrət dərsi. Susuz geri dönməyə gəlmədi səhqanı. Susuz geri dönməyə gəlmədi səhqanın üzü. Təkmi göndərib üstümə. Tanhamı demirsən, sən deyil. Yox. Ha, deyil. Mən sözə xəstə biri həkimi göndərib üstümə. Mən kimi gözləyirdim, o kimi göndərib üstümə. Mən pünhanı istədim, rəhimi göndərib üstümə. Özü gəlsin, mənə lazım deyil imzanın üzü. Özü gəlsin, mənə lazım deyil imzanın üzü. Baqidir haqqın üzü, fanidir dünyanın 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 üzü. Baxdığım köhnə şəkillər yada bir-bir saldı. Bizi kim tərşiq qılıbdır, bizə kimlər qaldı? Bizi kim tərkik qılıb dur, bizə kimlər qaldı? Onda yəqin bilərəm, dinlədi kim zövq qaldı? Onda yəqin bilərəm, dinlədi kim zövq qaldı? Dəyişərsə oxunuş tərzinə ifanın üzü. Dəyişərsə oxunuş tərzinə ifanın üzü. Baqidir haqqın üzü, ifanın üzü. Oxunuş tərzini biz bilməliyik ifada. Oxunuş tərzini biz bilməliyik ifada. Tanrı vermiş ürəyi bəndələrə azadə. Fərqli baxma ki surətdə, fəqət mənada. Rəhimin surətinin əksidir pünhanın üzü. Rəhimin surətinin əksidir pünhanın üzü. Lütfüzün gör necə müştaqiyam ey sevgilimə.
Lütfün gör necə müştaqiyəm ey sevgilimə Gəlirəm hər gecə meyxaniyə dəstimdə qədəh Gəlirəm hər gecə meyxaniyə dəstimdə qədəh Tutur aləmləri birləşmələr əsnal sıfərə Tutur aləmləri birləşmələr əsnal sıfərə Qərq edir nuruna cütlükləri tənhanın üzü Qərq edir nuruna cütlükləri tənhanın üzü Baqidir haqqınızı, fanıdır dünyanınızı Baqidir haqqınızı, fanıdır dünyanınızı Elə Allah düşün Elmar kızı dağından eşit Aycan Elə Allah düşün Elmar kızı dağından eşit Aycan O müsabirdir bunu, dahid o dağından eşit Gözü xəlq eylədi, gör haqqı qulağından eşit Belə olmalıdır o Allah çəkən imzanın üzü Belə olmalıdır o Allah çəkən imzanın üzü Baqidir haqqınızı, fanıdır dünyanın üzü Baqidir haqqınızı, fanıdır dünyanın üzü Qarabağ qazısı bir ev dikirdi, yoxdur tanış Qarabağ qazısı bir ev dikirdi, yoxdur tanış Dedilər, yox icazət, qoyma daş üstündə çalış Dedilər, yox icazət, daş üstəsən, qoyma çalış Dedi, get Laçında ermənidən icazəsini soruş Döndü bir kərməyə dönməz yerə icranın üzü Döndü bir kərməyə dönməz yerə icranın üzü Haqqın üzü, fanıdır dünyanın üzü Baqidir haqqın üzü, fanıdır dünyanın üzü Baqidir haqqın üzü, fanıdır dünyanın üzü Getsə surət çıxacaq zahirə mənanın üzü Getsə surət çıxacaq zahirə mənanın Getsə surət çıxacaq zahirə mənanın üzü Teki fərqlənməyə əsla uduzanlardan udan O həyat bəxş edib aləmlərə bir damcı sudan O həyat bəxş edib aləmlərə bir damcı sudan Elə bil hiss eləyir sənsiz oyanmış yuxudan İslanır süpü şəhindən gülür ənanın üzü İslanır süpü şəhindən gülür ənanın üzü Baqidir haqqın üzü, fanıdır dünyanın üzü Baqidir haqqın üzü, dünyanın üzü Geçsə surət çıxacaq zahirə mənam İstedadım vardı damıram kamil Demə baxdıqda sənə alovlanmıram kamil Elmi irfan almayınca inanmıram kamil Mənə agah çətin olsun bu müəmmanın üzü Mənə agah çətin olsun bu müəmmanın üzü Hər şeyin vaxtı var əlbəttə zaman geçsə deyər Demir Elmur sözü getmir deyəsən geçsə deyər Gözə gəl surəti peyğəmbəri seyretsə deyər Yoxsa Allahın üzün göstərir insanın üzü Yoxsa Allahın üzün göstərir insanın üzü Baqidir haqqın üzü, tanıdır dünyanın üzü Gedməsin